Hər vaxtınız xeyir olsun əzizlərim. Mən bu günləri sizinlə müqəddəs yazılardan danışmaq istəyirəm və bir neçə ayələr oxuyacağım. Və ilk əvvəl mən demək istəyirəm, nəyə görə bizə müqəddəs yazılar verilib, nəyə görə biz müqəddəs kitaba müraciət edirik və müqəddəs kitabın bizə verilməsində Allahın məqsədi nə idi? Bilirsiniz, bunun cavabını müqəddəs yazının özündə də görmək olur və müqəddəs kitab 2-ci Timotey Məktub 3-cü fəsil 16-cı 17-ci ayələr bu haqda deyilir. Mən o ayələri sizə oxumaq istəyirəm. Bütün müqəddəs yazılar Allahdan ilham almış və təlim, məzəmmət, islah, salihli tərbiyəsi üçün faydalıdır. Beləcə, Allah adamı bacarıqlı olub, hər yaxşı iş üçün təchiz edilsin. Müqəddəs yazıların bizə verməyi də Allahın məqsədi bu idi ki, biz ona aid olan insanlar bacarıqlı olaq. Allahın kəlamı bizə təmin edir ki, biz bu həyatı yaşamağı bacaraq, bu həyatdan kam almaq, bu həyatın gözəlliyini seyr edərək, onun xoş günlərini görmək, bu həyatda dost qazanmaq, bu həyatdan zövq almaq üçün Allahın kəlamı bizə verilir. Allahın kəlamı bizə verilir ki, biz var olanı tanıyaq, biz var olanın iradəsini bilək və onun iradəsinə görə, onun sözünə görə öz həyatımızı quraraq, öncədən dediyim o gözəllikləri əldə eləməyi bacaraq. Ona görə biz müqəddəs kitabdan oxuyuruq, müqəddəs kitabları araşdırırıq və ona görə mən indi sizinlə müqəddəs kitabdan Koloslar Məktubu 4-cü fəsildən oxumaq istəyirəm. Koloslar Məktubu 4-cü fəsil 2-ci ayədən 6-cı ayə qədər oxuyacağım. Burada belə yazılıb. Özünüzü duaya həsr edin və duada şükür edən ayıq olun. Eyni zamanda bizim üçün də dua edin ki, kəlamı yaymaq üçün Allah bizə bir qapı açsın və uğrunda həbs olduğum Məsihin sirrini elan edin. Dua edin ki, mən bu sirri lazımca açıq, aşkar bildirim. Kənar insanlarla müdrik rəftar edin və hər fürsətdən istifadə edin. Sözünüz duzlu və hər zaman lütflə dolu olsun. Beləcə, hər adamla necə cavab vermək lazım olduğunu biləsiniz. Çox maraqlı ayələrdir və ikinci ayədən Allah öz sözü vasitəsilə bizi yönəldir və deyir ki, özünüzü duaya həsr edin və duada şükür edərək ayıq olun. Bu, Allahın iradəsidir ki, onu tanıyan bizlər, biz duaçı insanlar olaq. Ancaq dua haqqında danışan deyil, ancaq duanın nə qədər lazım olduğu haqqında deyil, ancaq necə dua etmək və haçan dua etmək haqqında deyil. Bilirsiniz, özünü duaya həsr edən. Yəni, dua haqqında danışmamışdan öncə özün duaçı ol. Yəni, vaxtı ayır və nəinki dua et. Bilirsiniz, əgər bir insan özünü duaya həsr edirsə, o dua üçün müəyyən təyin edilmiş vaxtlarda, müəyyən təyin edilmiş günlərdə etmir. O həsr etdikdə, o tamamilə özünü duaya verir və onun bütün vaxtı, onun düşüncələri, onun istəkləri, onlar dua ilə tamamilə doludur və elə insan olduğu hər bir yerdə, fərqi yoxdur məkanı haradadır, fərqi yoxdur nə ilə məşğuldur, o ürəyində yaradanı ilə tamasını bitirmir. Çünki dua yaradanla bizim aramızda olan canlı və təsirli tamasdır. Tamasın bir tərəfində biz dua edən insanlar, tamasın öbür tərəfində var olan mübarək, yerin və göyün yaradan Allahdır. Və bilirsiniz, Allah bizə böyük bir ixtiyar, böyük bir səlahiyyət verib dua eləmiş. Və biz İsa Məsihə iman edənlər, biz bilirik Allahın sözü bizə nə deyir. O, biz bilirik ki, bizim dualarımız sadəcə göydə əridilən sözlər deyil. O itmir, o bitmir. Var olan Allah, onun oğlu İsa Məsihə iman edən dualarına çox diqqət yetirir. Çünki o insanlar Allahın iradəsini öz həyatına qəbul etdi. Biz Allahın iradəsini qəbul edən insanlar cəsarətlə və əminliklə hər şey üçün dua edirik Allahın iradəsində uyğun olaraq. Və Allahın sözü bizə deyir, özünü duaya həsr elə, duada vaxt keçir və sən dua elədiyin zaman xudbin insanlar kimi ancaq özünü düşünərəkdən, ancaq öz ehtiyacların üçün, ancaq öz duan üçün etmə, dua et,
ətrafında olan insanlar üçün, ailən üçün, valideynlərin üçün, övladın üçün, həyat yoldaşın üçün dua elə. Dua elə qonşuların üçün, dua elə yaşadığın şəhər üçün, dua elə yaşadığın ölkə üçün, dua elə ginə ölkəndə olan məhsul insanlar üçün, dua elə ginə o şəxslər üçün hansılar ki dövləti idarə edirlər, dua et. Yəni, narası, şikayətçi, deyingən yox. Bunlar heç bir fayda verməyəcək sənin həyatına. Əgər sən hansı bir hadisələri görürsən və hansı bir hadisələr sənin xoşuna gəlmir, kimisə davranışığı sənin xoşuna gəlmir, kimisə sənə olan rəftarı xoşuna gəlmir və ancaq sən ancaq buna narazı olaraq şikayətçi, deyingən və yaxud da heç kimə deməyədən ürəyində incilik saxlayırsansa, onun sənə nə faydası var? Dua et. Allahın sözü deyir, dua et və duada ayıq ol. Sən bil nə üçün dua edirsən və dua etdiyində onun cavabını gözlə, bu sənin ayaqlığında. Dua ancaq əzbər edilmiş sözlər, ancaq tez-tez deyilən sözlər, ancaq ehtiyacı bildirərək duanı bitirməklə yekunlaşmır. Dua davam edicidir. Əgər sən var olan Allahın qarşısına gəlirsənsə və sən Allahın iradəsinə görə dua edirsənsə, onda sənin duan davam edicidir. Onda Allah tərəfindən dua sənə cavab verir. Allah duana cavab verir. Allah səninlə danışır sən ona bildirdiyin istəklərə görə. Ona görə Allahın sözü deyir, bir, özünü duaya həsr et. Qoy sənin düşüncələrin, sənin niyyətin, sənin istəklərin hər bir şey duada Allah qarşısında aşkar edilsin. Səmimi və açıq Allahla ünsiyyətdə ol. Və bilirsən, əzizən, dua o monoloq deyil, ancaq sən danışdın, bitdin, işin tamamlandı və getdi. Dua diyaloqdur. Duada iki şəxs, sən və səni yaradan. Ona görə dua edərkən ayıq ol, günən ki, Allah sənə cavab verdikdə, o cavabı ondan qəbul edəsən. Bəzi insanlar Allahın səsini eşidir. Bu mümkündür. Baxın, peyğəmbərlərin həyatına onlar Allahın sözünü eşidirdilər. Onlar Allahın səsini eşidirdilər. Onlar Allahla canlı ünsiyyətdə olurdular. Məgər o zaman bitdi mi? Bəyəm Allah daha öz xalqı ilə danışmır, yaratdıqları ilə danışmır, əlbəttə danışır. Sadəcə dua edən insan, bir, onun iradəsinə görə dua etməlidir, iki, duada ayıq olmalıdır. Duada ayıq ol, inan ki, Allah sənə cavab verdikdə onu başa düşəsən. Bəlkə Allah sənə müqəddəs kitab vasitəsilə cavab verəcək. Bəlkə Allah artıq sənin duana cavab verərək, o hadisələri canlı görərək cavabını verir. Və mən deyərdim ki, Allah dualara cavab verir. Və bir çox məsihçilər dua etdikdə unudurlar öz ehtiyaclarını və Allah cavab verir. Onlar hələ də görmürlər ki, Allah cavab verdi və buna görə də minnətdar ola bilmirlər. Allahın sözü isə bizə deyir, minnətdar ol. Dua edirsən, ayıq ol ki, cavabını alırsan. Və cavabını aldıqda minnətdar ol. Və mən sizi ruhlandırardım ki, dua elədiyiniz zaman artıq minnətdar olun. Çünki Allahın sözü bizə deyir, mən cavab verirəm. Allah öz tərəfindən bizim dualarımıza cavab verir. Əgər bizim dualarımız onun ürəyinə uyğundursa, nədir onun ürəyinə uyğun olan dua? Haçan sən başqalarının yaxşı olması üçün dua edirsən, başqalarının rifahı üçün dua edirsən, başqalarının şəfası üçün dua edirsən, başqalarının ucalması üçün, şərəfə çatması üçün dua edirsən. Haçan sən ölkənin rifahı üçün dua edirsən, Allahın sözü deyir, salihin duası şəhəri ucaldır. Əgər sən ailən üçün dua edirsənsə, onda ailən sağlam və gümrah olur. Əgər sən övladların üçün, valideynin üçün, həyat yoldaşın üçün dua edirsənsə, bu sənin ailənə şəfa getirir. Bu sənin ailənə sevinç getirir. Allahın hüzurunu sənin ailənə getirir. Əgər sən qonşuların üçün dua edirsən, qohumların üçün dua edirsən, iş yoldaşların üçün dua edirsən, bir sualın var, işlədiyin yerdə müdürün üçün dua edirsən, Allah deyir dua ilə. Çünki Allahdan olmayan hakimiyyət yoxdur. Allah təyin edib onları. Dua ilə onlar üçün. Dua elə ginən ki, onlar xeyir dua alsınlar. Allah bizi çağırıb, biz insanlara xeyir dua verən insanlar olaq. Bilirsiniz niyə? Çünki Allah bizi Məsih İsa'da xeyir duanı miras almaq üçün çağırıb.
O xeyir dua sənindir. Ona görə dua edərkən xeyir dua ver. İnsanlarla ünsiyyətdə olarkən xeyir dua ver. Çünki xeyir dua sənin mirasındır. Bu, sənə Allahdan verilən paydır. Allahın sözü bizə deyir, gəlin davam edək. Kəlam yaymaq üçün Allah bizə qapı açsın və uğrunda həbs olduğu Məsihin sirrini elan edin. Bunun üçün dua elə. Bilirsən, dua eləginən ki, Məsihin sirri, hansı ki, müqəddəs kitab vasitəsilə aşkar edilir. Bilirsiniz, bu sirri bilmək üçün sadəcə müqəddəs kitabı açmaq lazımdır. Açın və oxulun İncili. İncildə Allah öz sirrini açır. O sir hansı ki, Məsih İsa ilə bağlıdır. O sir günahların bağışlanması. O sir Allahın bəşəriyyətini özünə övladlığa götürülməsi, bəşəriyyətə ümid verməsi, günahları və haqsızlığı yada salmaması. O sir əbədi həyatı onun iradəsini qəbul edənlərə hər bir kəsə hədiyə olaraq verilməsidir. Bu sirdir. Allah sənə çox yaxındır. Allah səni sevir. Və Paul deyir, dua eləyin ki, bu siri yaya. Qoy daha da çox insanlar bu sir haqqında bilsin. Bilsinlər ki, Allah heç də uzaqda deyil, amma onu çağıran hər bir insana yaxındır. Ona şəfa vermək üçün. Onun ürəyinə təsəlli vermək üçün. Onu həyat çətinlikləri qarşısında möhkəm edərək mübariz insan etmək üçün. Həmin o insanlara gördüyü işlərdə uğur vermək üçün. Həmin o insanları sülh ilə əhatə eləmək üçün. Allah bunu istəyir. İnsanlara danışmaq lazımdır. Məsihin sevgisi haqqında. Allahla Məsih vasitəsilə həyatımıza gələn, heç bir şeylə müqayisə edilə bilməyən kamil məhəbbət. Bunu insanlara demək lazım və Paul deyir, dua eləyin bunun üçün. Mən də sizi çağırıram, əzizlərim, gəlin biz də dua edək. Biz də dua edək, ya Rəbb mənim qarşılığı o qapını açıq qoy. Qoy, mən insanlara sənin sirrini yayam, sənin məhəbbətini insanlara bildirim. Qoy, onlar bilsinlər ki, sən uzaqda deyilsə və sən yaxındasan. Qoy, onlar bilsinlər ki, sən onları sevirsən və insanları heç bir şeydə itham etmirsən. Amma gözləntin var, istəyirin var. Verdiyim xilaskara iman et. Mənim sözümə iman et. Mən sizi qəbul edim deyə. Xeyir dua istəyin Allahdan. İnsanlar üçün ki, bu sir onların qulağına gəlib çatdıqda, qoy ürəkləri açıq olsun. Onu qəbul etməyə. Həyatlarda nicatı qəbul etməyə və dəyişilməyə. Davam etmək istəyirəm. Dua edin ki, kənar insanlarla müqdürük rəftar edəsiz. Allahın sözü bunu deyir. Ətrafında olan insanlarla müdrik rəftar etməyin üçün dua elə. Biz ətrafımızda çoxlu insanlar yaşayır və müdriksizlikdən məhrum olan, müdriksiz insanlar və müdriklikdən məhrum olan insanlar, onlar birləşdirmirlər ağızdan çıxan sözləri ilə öz düşüncələrini. Sadəcə danışırlar və nə qədər insan İncir deyilən sözlərdə, nə qədər insanın xətrinə deyilir, nə qədər insana belə kobud rəftar edilir. Çünki sadəcə deyilir sözlər, amma düşünülmür ki, sözlər nə qədər böyük yara, nə qədər dərin incilik qoya bilər insan ürəyində. Allah deyir, müdrik davran. Bizim ataların yaxşı sözü var, sözü bişir, sözü bişir ağzında. Qoy sənin sözün bişmiş olsun. Tam olsun. İnsanlar hansılar ki səni eşidirlər, qoy onlar ləzzət alsınlar səninlə danışanda. Allahın sözü bizə çağırır əzizlərim, bu həyatda müdrik olan insanlar olaq. Sadəcə ağzımızdan çıxan sözlər deyil, münasibət, rəftar, davranışı. Bu nə qədər çox vacibdir. Çünki sənin münasibətin, sənin davranışığın insanların həyatına təsir edir. Nə təsir bəxş etmək istəyirsən? Nəcər insanların xatirəsində qalmaq istəyirsən? Kobud, acı dil, deyingən, dalca danışan, təhqir edən, yoxsa ki, xeyir dua verən? Yoxsa ki, səmimi, dürüst, sevən, başa düşən, yardıma meyilli olan və köməyə tələsən insan kimi? Necər olmaq istəyirsən? Bax, Məsih necə oldu? Şəxsən səninlə Məsih İsa necə oldu? İnsanlarla eyni cür rəftar edin. Sevən və anlayan ol.
başa düşen və bağışlayan ol. Çünki insanların buna ehtiyacı var. Allahın sözü bizi buna çağırır, müdrük davranmağa, müdrük rəftar etməyə. Ki insanlar, hansılar ki bizlə tamasda olurlar, onlara müsbət, pozitiv təsir edərək, Allah'a onların həyatına biriz de yaxın edək. Çünki insanlar sizin vasitənizlə, sizin Allah haqqında dediyiniz sözlərə görə Allah haqqında təsvir yaradır və sizin şəxsi davranışı haqqınızda Allah haqqında, Allah'ın varlığı haqqında düşüncələri tamamlanır. Allah'ın sözü deyir, müdrik olun, hər fürsətdən istifadə edir və deyir ki, qoy sizin sözləriniz duzlu və hər zaman lütflə dolu olsun. İnsanların buna ehtiyacı var, Allahın lütfünə və o lütf sənin sözlərin vasitəsilə insanların həyatına gəlir. Ona görə insanlarla danışanda o lütfü onlara ötür. Əminlik, cəsarət, sevgi, Allah tərəfindən bağışlanma, Allah tərəfindən qəbul etmə. Onu insanlara bildir. Çünki bu cür düşüncələr insanı mənəvi dəyişdirir və onları güclü, sarsılmaz, həyat çətinlikləri qarşısında sınmayan, dözümlü və taqətli edir. Allahın sözü bizi təmin edir ki, biz qabiliyyətli olaq, hər yaxşı iş üçün hazır olaq. Bu duadır. Dua edəndə bu şeylər üçün dua elə. Dua edəndə xudbin insanlar kimi ancaq özünü düşünərək özün haqqında əzbər olmuş sözlər demə. Övladların üçün dua elə, valideynlərin üçün. Dua elə həyat yoldaşın üçün, qohumların və qonşuların üçün, iş yoldaşların üçün, müdürün üçün. Dua elə ki, yaşadığın şəhər üçün və ölkə üçün. Çünki salihin duası ilə şəhər ucalır. Deyin gənliyə və şikayət. Narazılıq heç bir fayda vermir. Bir çox insanlar narazı olurlar. Narazı olurlar öz həyat yoldaşlarına və boşanırlar yenisi ilə evlənmək üçün. Bir çox insanlar öz ölkəsinə görə deyingən və şikayətçi olaraq başqa ölkəyə köçərək orada xoşbəxt olmağı düşünürlər. Amma xoşbəxtlik sənin dilindədir. Xoşbəxtlik sənin münasibətindədir. Bunu insanlara ötür. Özün daxilən yenilən və dəyişil. Onda başqaların da necə dəyişildiyini görəcəksən. Allahın sözü bizi bununla təmin edir. Allahın sözü bizi təmin edir ki, biz daxildə dəyişilək. Daxildə yenilənək. Onda görəcək ki, həyat doğrudan da gözəldir. Onda ailəmiz doğrudan da yaxşıdır. Dostlarımız doğrudan da yaxşıdır. İş yerlərimizə görə şükür edib, ölkəmizə görə Allaha minnətdar olacaq. Allahın sözü buna deyir. Dua et. Duada ayıq ol. Duada minnətdar ol. Duada Allahdan istə. Müdrüklük insanlarla münasibətdə olarkən. Duada Allahdan özün üçün nit qabiliyyəti istə. İnsanlara həqiqəti söyləməyə, insanlara Allahın həqiqətini söyləməyə, sevgini, barışığı, sülhü, əbədi həyatı, hansını ki Allah hər bir insana vəd edir. İstədiyinsə buydu, mənim göndərdiyim xilaskara iman et. Qorəb hər birinizə xeyir dua versin əzizlərim, duaya həsr olmuş insanlar olaq. Duada ayıq və dua etdiyimiz zaman müdrüklük, və Allahdan nit qabiliyyəti istəyən insanlar olaq ki, bizi dinləyən insanlar, bizimlə ünsiyyətdə olan insanlar qoy lütf alsınlar, sevinsinlər. Rəbb sizi sevir. Sağ olun.